dəyərli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Müsavat Partiyasının Mərkəzi İcra Aparatının rəhbəri Gülağa Aslanlıdır. Biz onunla ölkədəki siyasi və iqtisadi durumu müzakirə edəcəyik. Hoş gəlmişsiniz Gülağa bəy. Xoşunda görüşəşik. Əvvəlcə Müsavat rəhbərliyinin bir müddət əvvəl keçirdiyi xarici səfərlə, İsveç görüşünə bağlı soruşacağım. Müsavatın keçmiş başkanı İsa Qəmbər və Müsavat Partiyasının funksioneri Arzu Səməd Bəyli İsveçdə bir müddət səfərdə oldular və görüşlər keçirdilər. Detallar maraqlıdır. Mən səfərdə nələr müzakirə oldu? Bu görüş Milli Strateji Düşüncə Mərkəzinin sədri İsa Qəmbərin İsveçə dəvəti ilə bağlıydı və orada əsas Dünya Azərbaycanlıların Həmrəli Günü ilə bağlı tədbirlər təşkil olunmuşdu və həmən tədbirlərdə iştirak eləmək üçün dəvət olmuşdu. Bütün qalan digər məsələlərə, digər suallara isə İsa Qəmbərin cavab verməsi daha düzgün olardı. Tamam. Bəzi ekspertlər bildirirlər ki, müxalifətin, ümumilikdə müxalifətin son aylardakı fəaliyyəti diqqət çəkmir. Yəni, o qədər də aktiv bir fəaliyyət deyil. Siz Müsavat Partiyası olaraq hansı məsələləri son vaxtlar müzakirə etmişsiniz? Müsavat Partiyasının rəhbərliyində son zamanlarda müzakirə olunan ən önəmli məsələ Müsavat Partiyasının Respublika müşavirəsinin keçirməsi idi və həmən Respublika müşavirəsinə canlı yayımla da yayımlandı internet kanallarında və orada 500 nəfərə qədər müsavatçı və müsavat düşüncəsinə qəbul edən insanlar iştirak edirdi və orada səslənən fikirlər, orada demək olunan təkliflər hamısı nəzərə alınmaqla Müsavat Partiyası hazırda fevral ayının əvvəlindən Azərbaycanın bütün regionlarında zona müşavirələrinin keçirilməsi haqqında qərar verib və bunun cədvəli hazırlanıb və fevral ayının ilk şənbə gündən başlayaraq bu tədbirlər də həyata keçiriləcək. Söhbət xalqın içərisində olub, xalqı bir daha yaxından dinləmək və ölkəyə düşdüyü bu böhran vəziyyətindən az itki ilə çıxmaq üçün yolları müzakirə eləməkdən ibarətdir. Müsavatın hansı təklifi var indiki böhrandan az itki ilə çıxmaq üçün? Müsavat Partiyası hələ ötən il bu böhranlı vəziyyətdən çıxmaq üçün bir neçə təkliflər eləmişdi. Həmən təkliflərdən ən önəmlisi ondan ibarət idi ki, ölkədə olan mövcud emal müəssisələri işə salınsın, yeni emal müəssisələri açılsın. Bundan sonra hətta belə təklif vardı ki, neftin qiyməti əgər 20 dollara aşağı düşərsə, neftin satışını dayandırılsın və rezervuarlara vurulsun, saxlanılsın. Yəni, qiymətlər artanda onu göndərmək olar, satışa vermək olar. Sonra isə lazımsız ölkənin iqtisadi vəziyyətini daha pis duruma salan idman oyunları, məsələn, İslam həmrəli oyunlarının keçirilməsi təxirə salınsın, sonra Formula 1 yarışlarının keçirilməsi təxirə salınsın. Çünki bu indiki iqtisadi çətin bir vəziyyətdə bu cür idman oyunlarına vəsait xərcləmək ümumiyyətlə xalqa olan mən deyərdim ki, hürmətsizliyidir. Xalqa olan saymamazlıqdır. Xalqın bugünkü iqtisadi vəziyyəti idman oyunlarına baxmaq üçün ona vəsait xərcləməyə dəymir. Yəni, biz gördük, Avropa oyunlarında da Müsavat Partiyası həmən oyunları da boykot haqqında qərar vermişdi və bütün dünya, Azərbaycan xalqını hər gün televizorlarda bu cür aldatmağa çalışırdılar ki, Azərbaycanı dünyaya tanıdacaq, Azərbaycana çoxlu sayda turistlər gələcək, bundan sonra Azərbaycan turizm mərkəzinə çevriləcək. Nə oldu? 12 gün ərzində Azərbaycana gəmi 28 min turist gəldi həmən dövr ərzində. Halbuki Gürcüstanda bir idman, bir futbol yarışına 80 min xaricdən turist gəldi. Yəni, bu lazımsız yerə pul xərcləməyin yollarını artıq o qapılar bağlanmalıdır. Çünki Azərbaycan xalqının vəziyyəti günü-gündən pisləşir, səfalət halına salınıb insanlar və Müsavat Partiyası da məhz buradan çıxış yolları üçün bir daha təkrar edirəm, yeni emal müəssisələrinin yaradılması və mövcud emal müəssisələrinin işlədilməsi, təkmilləşdirilməsi. Misal olaraq, 2008-ci ildə Azərbaycanda
Saatlı rayonunla İmişli rayonun sərhəddində Biyan emalı zavodu açılışı olub. Ölkə başçısı İlham Əliyev həmən o zavodun açılışında iştirak edib. Bugünə qədər 9 il üstündən keçib həmən zavoddan 1 kilogram belə dünya emal məhsulu dünyaya bazarına çıxarılmayıb. Halbuki hələ birinci il onu çıxartmaq olardı. Onu ağıllı idarə eləsəydilər, ora mütəxəssislər dəvət eləsəydilər, hələ birinci ildə ondan müəyyən qədər gəlir əldə etmək mümkündü. Və yaxud Cənub bölgəsində Lənkəran, Masallı, Astara rayonlarında 5 konserv zavodu var. Amma sezon vaxtı, yəni pomidorun yetişən vaxtı həmən zavodların yalnız birini işlədirlər, qalanı işlətmirlər. Nəyə görə? Çünki orada monopoliya olsun, orada əhalidən pomidorun qiymətini 7 qəpiyə alsınlar kiloqramını və beləliklə də insanlar həvəsdən düşür, növbəti il daha pomidor əkmək həvəsində olmur. Halbuki o 5 zavod 5-i də işləsə, mən əminəm ki, o bölgədə insanlar o 5 zavodun 5-ini də məhsulla təmin eləyər və dünya bazarına daha keyfiyyətli tamat çıxara bilər və bu da həm dövlətə qazanc gətirər, həm insanların iqtisadi vəziyyətini yaxşılaşdırar. Yeri gəlmişkən, ötən ilin sonunda Tarif Şurası təbii qazın və elektrik enerjisinin qiymətini qaldırdı. Belə iddialar var ki, bu il keçiriləcək oyuna sərf olunan vəsait qədərdir təxminən və hökumət buna çalışır. Nə üçün Müsavat Partiyası yaxud ümumilikdə müxalifət hər hansı bir formada, məsələn, etiraz aksiyası şəklində öz etirazını ortaya qoymadı? Biz əvvəla Müsavat Partiyası öz etirazını, özünün bəyanatları şəklində ortaya qoyub. Təbii, amma, bəyanat şəklində. Amma insanların da bu məsələyə münasibəti önəmlidir. Yəni, son zamanlar təcrübələr göstərir ki, insanlarımız etirazlarını ancaq şəxsi müstəvidə söyləməklə kifayətlənirlər və onu etiraz formasında, miting formasında eləyənlərə qoşulmaqda bir qədər çətinlik çəkirlər və onun bir tərəfi deyək ki, ondan ibarətdir ki, bizdə mitinglər üçün, aksiyalar üçün olan yerlər yarım qapalı şəraitdir. Yəni, həmən yarım qapalı şəraitə gələn insanların hər birinin şəklini çəkirlər, hər birini video alırlar. Yəni, mən bir neçə dəfə mitingin təşkilatçı olaraq deyə bilərəm ki, mən hələ o stadiona daxil olmamış ətrafda Bakı şəhərinin müxtəlif mənzil istismar idarələrinin rəislərini görürəm, onların işçilərini görürəm, onların çoxunu tanıyıram, məndən salamlaşırlar və mən bilirəm ki, onlar niyə ora gəliblər. Onlar mitingdə iştirak etmək üçün gəlməyiblər. Onlar sadəcə insanların şəklini çəkmək üçün, video çəkmək üçün ora gəliblər və bu yolla da indi əvvəllər vəzifədə işləyənlər qorxudurdular. İndi kiçik bir kioskda işləyəni də belə qorxudurlar ki, kioskun sahibini aparırlar, o işlədiyi adamın şəklini göstərirlər, deyirlər, bunu işdən çıxart. O da məcbur olur ki, həmən adamı işdən çıxartsın. Yəni, bir tikə insanları bir tikə çörəyə möhtac qoyublar. Ona görə də insanlar hələ ki, kütləvi aksiyalarda iştirak eləməkdə qərarı deyirlər. Amma bu uzun müddət çəkməyəcək. Bu uzun müddət onu birə çəkməyəcək ki, bütün iqtisadçıların analizləri göstərir ki, mart ayında bayram ərəfəsində qiymətlər daha kəskin qalxacaq və o qalxan qiymət sonra aşağı düşməyəcək. Və insanlar da məhz bu hələ qaza, işığa, qaza bir limit var. Həmən limiti artıq rayonlarda görünür ki, alınan məlumatdan görünür ki, təqribən yarısını bir ayda işlədiblər. Və o biri yarısı da fevral ayında qutarandan sonra mart ayında artıq insanlar əlavə qaz pulu ödəmək probleminə olacaqlar, ac qılınca çapar. Bunu əgər hakimiyyətdə əyləşənlər bugün də dərk eləmirlərsə, sonra onlar üçün bu məsələ çox çətin olacaq. Bu xalqı deyək ki, rahatlamaq üçün, xalqın rifahını yaxşılaşdırmaq üçün hakimiyyət heç bir addım atmır. Əksinə, Müsavat Partiyasının və ya Milli Strateji Düşüncə Mərkəzinin ötən illəri yol xəritəsi vardı və həmən yol xəritəsini təqdim eləmişdi cəmiyyətə. Hakimiyyətdə onun heç bir reaksiyası olmadı. Amma indi birdən-birə çıxıblar ki, yol xəritəsi, hakimiyyət yol xəritəsi hazırlayıb. Amma həmən yol xəritəsinin təsdiq olunmuş variantını görən varmı? Kimsə Azərbaycan xalqının
bir nümayəndəsi, siz jurnalistlər həmən hakimiyyətin dediyi yol xəritəsini görmüsünüzmü? Onlar müxtəlif punktlarla açıqlanıb. Müxtəlif punktlarla açıqlanır, xanım, onlar prezidentin fərmanından təsdiqlənməyənlərdir. Gedin, baxın saytda və... Yeri gəlmişkən, bəzi ekspertlər deyirlər ki, artıq o yol xəritələri dəyişdirilir. Bəli, söhbət ondan gedir. Əgər bunlar təsdiq olunubsa, niyə dəyişdirilir? Əgər dəyişdirilirsə, o deməkdir ki, təsdiq olunmayıb. Sadəcə olaraq yenə də insanların və beynəlxalq təşkilatlarının başını aldatmaq forması seçiblər ki, biz bu işlərlə məşğuluq. İndi prezidentin bir köməkçisi təyin olunub və məlum olur ki, bu vergi, keçmiş vergi işçisidir. Vergi işçisinin iqtisadiyyatının belə deyək ki, daha ileri getməsi üçün təklif verə bilər. Amma onun verdiyi təklif ancaq vergiləri artırmaq olacaq. Dünənləri yasırağa gün vergi məcəlləsinə 201 dəyişiklik edib ki, onun 120-si vergilərin və cərimələrin artırılmasıdır. Dünənləri yeni bir qərar verdilər ki, piyadaların cərimə olunması 20 manatdan 100 manata qaldırılsın. Yəni bu ancaq büdcəni artırmaq üçün, məsələn, cərimələri artırmaq, əhalinin vəziyyətini daha da pisləşdirmək xəttini götürürlər ki, bu da yol deyil. Bunun yol olmadığını hamı bilməlidir. Günağa bəy, ölkə sosial, ciddi sosial problemlər məngənəsindədir. Bunu əksər iqtisadçılar və siyasətçilər bildirirlər. Proqnozla verirlər ki, daha da pis olacaq getdikcə. Bəs nə səbəbdən? İşsizliklə bağlı, məsələn, ciddi problemlər var. İntiharlar artır, bahalaşma durmadan artır, manat dəyərdən düşür. Müxalifət bundan narahat deyilmi? Və hansı təklifiniz var? Söhbət təkcə hansısa bir zavodların, fabriklərin açılmasından getmir. Qısa müddətdə əhalini bu sosial böhrandan çıxaracaq. Ağır vəziyyətdən çıxaracaq hansı təklifləriniz ola bilər ki, cəmiyyət aşınmasın? Bizim təkliflərimiz, bir daha deyirəm ki, bizim təkliflərimizin əsas istiqamətlərindən biri o idi ki, ölkədə iqtisadi və siyasi islahatlar aparılmalıdır. İqtisadi və siyasi islahatlar aparılmadan ölkədə vəziyyəti düzəltmək mümkün deyil. Yəni, ölkəni artıq o dərin uçuruma gətiriblər ki, təcili tədbirlər görülməlidir. İnhisarlar yox olub deyirlər. Harada yox olub? Hansı yerdə yox olub? İnhisar yox olmayıb, yenə də inhisarçıq davam edir. Korrupsiya yox olub deyirlər, yenə korrupsiya davam edir. Rüşvətxorluq yox olub deyənlər, bir neçə gün bundan əvvəl Ramiz Mehdiyev bütün rayon icra hakimiyyəti başçılarına çağırıb və deyib ki, rüşvətə son qoyun. Rüşvətə son qoyun demək nə deməkdir? O deməkdir ki, rüşvət davam edir. İki ildir bütün dünya, Azərbaycan xalqı bu hakimiyyətdən siyasi və iqtisadi islahatlar tələb edir. Üç gün bundan əvvəl Ramiz Mehdiyev cənabları deyir ki, rüşvətə son qoyun. Demək, rüşvət davam edir. Korrupsiya son qoyun deyirlərsə özləri, demək, korrupsiya davam edir. Və biz deyəndə ki, ölkədə vəziyyət günü-gündən pisləşir. Bizi hər dəfə yalan deyirlər, vəziyyətdən xəbərləri yoxdur. İqtisadçılar haqqında daha dəhşətli təhqiramiz bir ifadə işlədirlər ki, iki eşəyin arpasını ayıra bilmirlər. Mən buradan birbaşa deyirəm, hakimiyyətdə bir nəfər də olsun, o işi bacaran adam yoxdur. Çünki onlar iki eşəyin əvvəlinə o payı üç yerə bölürlər, ən azı. Ona görə bölə bilmirlər, özləri bölə bilmirlər. Bizim bölməyə nəyimiz var ki? Müxalifətin bölməyə heç nəyə yoxdur. Amma özləri bölə bilmədiklər üçün elə hesab edirlər ki, müxalifət də bunu bölə bilmir. Nəticədə Dövlət Statistika Komitəsinin məlumatına baxın. Bir sahə yoxdur ki, həmən sahədə desinlər ki, irəliləyiş var. Neft-qaz istehsalı da aşağı düşür. Ölkəyə gələn investisiyalar da aşağı düşür. Qalxan ancaq korrupsiyadır, qalxan ancaq rüşvətxorluqdur və özlərinə belə deyək ki, topladıqları pullardır. Xaricdə yerləşdirdikləri pullardır. Qəribə bir mənzərə yaranıb ölkədə. Xaricdə beynəlxalq təşkilatlar Azərbaycanın varidatının offshore firmalarda, 48 milyard dollarla offshore firmalarda olduğunu deyirlər. Azərbaycanlı iş adamlarının yox, sadəcə hakimiyyətlə bağlı olan adamlarının xarici ölkələrdəki mülklərinin sayını göstərirlər. Və bununla bağlı Müsavat Partiyası və digər siyasi təşkilatlar baş prokurorluğa müraciət edirlər ki, bunun açıqlamasını verin və yaxud da ki, bunu tədqiqatına aparın. Baş prokurorluq sakitcə bu işə
cavab vermir ən yaxşı halda. Amma bir jurnalist deyəndə ki, bəs real təşkilatının rəhbərləri İranın səfirliyinin əməkdaşı ilə görüşüblər, orada pul məsələsini müzakirə ediblər. Tez onlar üçün artıq cinayət işi açılır ki, tədqiqat aparılsın, görürsün ki, bu nə yerdədir. Bu insanları qorxutmaqdan başqa bir şey deyil. Bu yolla hakimiyyəti saxlamaq mümkün olmayacaq. Azərbaycan hakimiyyətinin başında İlham Əliyev olmaq şərti ilə bu Azərbaycan xalqına yalnız bir yalda hürmət edə bilərlər, sakitcə istifa verib geçsinlər. Onsuz da bu xalq bu hakimiyyəti lazım olan yerinə göndərəcək. Amma nə qədər tez geçsələr, nə qədər bunu sivil formada eləsələr, geçsin onda... Geçsin Gül ağa bəy, artıq bu şərtlərdən, bu vəziyyətdən sonra hakimiyyət geçsə belə, onu əvəzləyəcək müxalifət durumdan çıxa biləcək mi? Nə qədər çətin olsa belə, əgər sivil qaydada istifa verib geçsələr, bu ölkəni idarə eləmək rıçaqları var, qolları var, yolları var və bu ölkəni bu çətin vəziyyətdən çıxarmaq mümkündür. Yəni, kifayət qədər ehtiyatlar var. Həmən ehtiyatları bu günləri burada sadalamaq istəmirəm ki, sonra həmən ehtiyatları da saxlamaq üçün müxtəlif yollar araya bilərlər, axtara bilərlər, tapa bilərlər. Yer gəlmişkən, hakimiyyətin bu darmacalda bir erməni açılımı siyasəti də başlayıb. Ermənilər artıq Bakıya gəlirlər, jurnalist kimi indi pensiyaçılar gəlirlər Bakıya. Nə baş verir? Sizcə Azərbaycan hökuməti xalqı razılaşdırmağa çalışırmı ki, münaqişə, Dağlıq Qarabağ problemi həll olunmadan belə biz ermənilərlə dostlaşmalıyıq? Bu, əslində, bu məsələ mənim bilavasitə məşhur olduğum məsələ deyil, daha qlobal bir məsələdir. Dağlıq Qarabağ məsələsi bizim ağırlı yerimizdir və Dağlıq Qarabağ məsələsinin sülh yolu ilə həll olunması imkanları tükənməyib. Amma hakimiyyət, hakimiyyətin tutduğu yol isə düzgün yol deyil. Əgər hakimiyyət bu məsələni beynəlxalq təşkilatlarla və eyni zamanda deyək ki, sivil dövlətlərlə, qərb dövlətləri ilə birlikdə müzakirə edib həll eləmək istəyirsə, ölkədə birinci demokratiya olmalıdır. Və demokratiyanın da əsas xətti azad seçkilərdir. Bu ölkədə nə qədər ki, bu hakimiyyət azad seçkilər keçirməyib, Dağlıq Qarabağ məsələsinin həllinə qərbdən buna dəstək olmayacaq. Rusiya isə bu məsələnin həllini istəməyən bir dövlətdir və daima burada Azərbaycan və Ermənistana təsir altında saxlamaq üçün Qarabağ məsələsinin uzadılması Rusiyanın mövqeyinə uyğundur. Azərbaycan hakimiyyəti isə bu məsələdə Rusiyanın yanında olmaq, qərbin yanında olmaqdansa Rusiyanın yanında olmağı üstün hesab edir. Və bu da Azərbaycan hakimiyyətinin Dağlıq Qarabağ məsələsini yaxın zamanlarda həll eləmək istəyinin olmadığını göstərir. Gələn il prezident seçkisi ilidir, yəni hesabda belədir. Müxalifət düşərgəsi sizcə nəyi planlaşdırır? Məsələn, Müsavat Partiyasında hansı müzakirələr olub? Yeni birlik modelləri, yeni birlik axtarışı mümkündürmü? Yoxsa artıq mümkünsüzdür? 2018-ci ilin prezident seçkilərinə Müsavat Partiyasının artıq ilkin müzakirəsi olub və seçkilərdə namizəd olaraq İsa Qəmbərin namizədiyi irəli sürülüb. Yəni, bizim artıq Müsavat Partiyasının namizədi məlumdur. Bu qurultayda belə idi? Bəli, o qurultayda qəbul olunub, hələ həmən qərar dəyişməyib və yalnız seçkilər haqqında qərar verilərindən sonra, yəni hakimiyyət tərəfindən seçkin kesilməsi haqqında qərar verilərindən sonra o məsələ yenidən müzakirə oluna bilər və seçkilər ərəfəsində də birliklərin yaranması, seçki bloklarının yaranması məsələsi müzakirə oluna bilər və Müsavat Partiyası bu məsələlərə həmişə açıqdır və xalqın istəyinə, tələbinə uyğun olaraq bütün variantları müzakirə edib, müzakirəsini hazırdır. Bir müddət əvvəl müxalifətin daxilində baş verənlər belə görüntü yaratdı ki, qısa müddət əvvəl. Sanki hakimiyyətlə deyil, bir-birlərlə mövqe savaşına çıxmış kimi bir durumdur. Məsələn, nədən müsavatın daim tez-tez səslənən birlik təkliflərinə AKCP soyuq yanaşır? Məncə bu sualla soyuq yanaşanlara müraciət eləsək daha yaxşı olar. Biz düz bildiyimiz yolda davam edirik və bizim Azərbaycan müxalifətində
bizim rəqibimiz yoxdur. Biz Azərbaycan müxalifətində, Müsavat Partiyası Azərbaycan müxalifətində rəqib axtarmır. Bizim rəqibimiz hakimiyyətdir və hakim Yeni Azərbaycan Partiyasıdır. Digər partiyalarla isə biz həmişə müraciət eləmişik. Müxtəlif məsələlərdə birgə tədbirlər görə bilərik, birgə işlər görə bilərik və bizim təkliflərimiz həmişə qüvvədədir, yerə də qüvvədə olacaq və kimin bu məsələyə necə münasibət bəsləməsindən asılı olmayaraq biz düz bildiyimiz yolda davam edəcəyik. Bəzi ekspertlər sual edirlər ki, Arif Hacılının başqanlığı müsabaqda nəyi dəyişdi? Əvvəla Arif Hacılının başqanlığı müsavatda nə isə dəyişməyə yönəlmək bir şey deyildi. Müsavat Partiyasının nizamnaməsi var. Həmən nizamnaməyə uyğun olaraq açıq şəkildə göstərilib ki, iki dəfədən artıq seçilmə mümkün deyil. Məhz bu səbəbdən İsa Qəmbər öz namizədini irəli sürmədi və partiyada bir neçə namizəd irəli sürdü. Və seçki kampaniyası dövründə bu namizədlər arasında müəyyən müzakirələr olub, müəyyən görüşlər olub. Seçkidən sonra seçkinin nəticələrini qəbul edə bilməyən insanlar bu artıq onların öz işidir. Amma Müsavat Partiyası heç də geriləməyib. Müsavat Partiyasından qopmalar var. Amma Müsavat Partiyasına daxil olanların sayı, həmən qopanların sayından 3 dəfə artıqdır. Ona görə də bu bizi o qədər də qorxutmur. Təbii ki, qopmalar olmasaydı daha yaxşı olardı. Amma nə eləmək olar ki, bu da Azərbaycan reallığıdır və amma son müşavirə göstərdi ki, ən azı son müşavirə göstərdi ki, Müsavat Partiyasının qərargahında bu qədər insanın iştirak elədiyi hal bir də Müsavat Partiyası 100 illiyi tədbirində olmuşdu. Yəni, müqayisə eləsə 100 illiyi tədbirlə Respublika müşavirəsinin bunların formatının nə qədər fərqli olduğunu görürük. Amma yenə də Müsavat Partiyası ayaqdadır, yenə Müsavat Partiyası düz yolundadır. İstər referendumda iştirakla bağlı, istər seçkilərdə iştirakla bağlı qərarlarımız doğru idi və insanlar arasında da müsavata rəğbət azalmayıb ki, azalmayıb. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Sağ olun, var olun. Dəyərli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız Müsavat Partiyasının Mərkəzi İcra Aparatının rəhbəri Gülağa Aslanlı idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.